Cənnətdə daxil olanda bu kəlməyə deyəcək. Deyərsiz, orada deyəndə yəqin yadınıza düşərəm mən də. Mənə də xatırlayarsınız, inşallah mənə də şəfaət eləyərsiniz. Və qalu əlhamdülillahi-ləzi sadaqənə vədəh. Yaxşı. Həmd olsun aləmlər Rəbb olan Allaha ki, vədəsinə sadiq çıxdı və əvura sənəl ərd. Bizi cənnətin varisi qərar verdi. Ayə baxın, cənnətin varisi nədir? Varis kəlməsini deyirlər. Biz sizə niyə elə deyirlər? Varis kimə deyirlər? Atanın mülkü sən işləmədən sənə yetişib. Rahat yolla da. Ata məsələn dünyasını dəyişib, pulu yetişib sənə. Sən işləməmsən ki, atan işləyib. Sən belə bir müftə qazandın. Cənnətə girən insan da baxır cənnətə, sonra baxır öz əməllərinə. Deyirsən, bu nədir? O, belə deyir də, mən qazanmadım, sən verdin bunu. Heç eləmədən vermişsən sən mənə bunu. Mən heç eləməmişəm bunun müqabilində ki, sən mənə bunu vermişsən. Mən bu cənnətin varisi oldum, nəinki qazandım bunu. İşlədim, zəhmət çəkdim. Bu boyda neymətin müqabilində nə qədər çalışsaydım, nə qədər səcdəyə getsəydim, o deyildi. Sən verdin, mən varis oldum cənnətə. Mən varis oldum cənnətə.